sana bir merhaba geldi. Sana bir çağır gelsin ana geldi. Zümbetov Safayet Ələddin oğlu. Neçə yaşı var idi? 34 yaşı var idi. Fərq edirəm ki, o şəhid olubdu. Şəhidlər ölməyib, yaşayacaqdır. Mən bildiyim qədər özü də gizir olub əvvəldən də. Bəli, bəli. Bilirəm sizin üçün çox çətindir, ağırdır danışmaq. Kiyəndə evladı var. Qardaş dərdi, övlad dərdi. Allah səbir versin millətimə. Amin Allah. Siz nəyi olursunuz mən anam? Mən onun birisiyəm, atasabası ölübdür. Allah rəhmət eləsin, başınız sağ olsun anam. Çox sağ olun, Allah razı olsun. Rusları zəlil qalsın erməniyə arxa durduğu yerdə. Bizi niyə yıxır, qoysun torpağımızda azad yaşayaq, ermənilərə ağır olsun. Vətən sağ olsun, balalarımıza Allah rəhmət eləsin. Ha qızım, nə deyirəm mən? Bax, neçə vaxt idi? Neçə vaxt idi, hərbidə idi, rəhmətli şəhidimiz. Neçə vaxt idi hərbidə idi? Ay yarım idi getmişdi, çağırışa getmişdi. Devlət dardardı dedi, gedirəm, mən də gedirəm. Mən dedi, dura bilmərəm burada, mənim körpə balalarım var. Vətənimiz sağ olsun ki, balalarımız azad yaşasın. Altıncı şəhidimiz olsun. Amin, amin. Ermənilərə ağır olsun, ha qızım? Ağır olsun. Şəhid bəndləri qurban, ha qalan, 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 qalan. Kimsəsiz canımız sana qurban, qalan, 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 Mən əmim çox istəyirdim, əmim şəhid oldu, mən ermənləri mahv edəcəkdim. Allah bilir, bütün sənin cəma, xalqının köməyində olsun, ermənləri. Ey böyün Allah, bizim millətə imdad eləsin, kömək olsun. Öz balasını səhvə günü yaralar çəkdi. İki balasını. Hal-hazırda şəhidimizin yaşadığı evindəyik. Xanımlar başsağlığına gəlib. Allah rəhmət eləsin şəhidimizə deyirik. Ruhu şad olsun. Allah torpağımızı bağışlasın bizə, ermənilərin tufanası dağılsın. Cəm şəhidlərə Allah rəhmət eləsin. Ruhları şad olsun. Evlidir, iki dənə balası var. Uşaqları hansıdır, zəhmət olmasa göstərin. Neçə övladı var üçəyə? Allah saxlasın. Necə? Anası 10 gün rəhmətə gedir, Allah hamısı rəhmət eləsin. Başınız sağ olsun, Allah rəhmət eləsin. Allah balaların yerində göç eləsin. Vətən sağ olsun. Amin, amin. Amin, amin. Amin, amin.